Kürdəmir rayonunda avtomobil qəzası baş verib, iki maşın toqquşub, bir nəfər xəsarət alıb. Hadisə Kürdəmir-Zərdab yolunun Kürdəmirin Söyüdlər kəndindən keçən hissəsində qeyd alınıb. Sürücü Ağcabədi rayon sakini 48 yaşlı Etibar Rızayev minik maşını ilə Kürdəmir istiqamətində hərəkətdə olarkən əks istiqamətdə hərəkətdə olan Zərdab rayon sakini 1-ci qrup Qarabağ əlili 52 yaşlı Elxan Bəkirovun idarə etdiyi minik avtomobili ilə toqquşub. Kürdəmir istiqamətinə gedirdim, Zərdabdan Kürdəmirə. Öz yolumla. Deməli, o da əks istiqamətdən gəlirdi, yəni mənim yolumdan gəlirdi. Yol xarab olduğu üçün, o gələn tərəf xarab olduğu üçün mənim yolumdan gəlirdi. Bu, mən qaçdım bir balaca sola ki, bu sağımdan keçsin. Keçə bilmədi. Bir də mənə həm də allatdı o. Yəni, bir sağa çəkdi, bir sola çəkdi, o mənə allatdı. Nəticədə Bəkirov Elxan müxtəlif dərəcəli bədən xəsarətləri alaraq Kürdəmir rayon mərkəzi xəstəxanasının travmatologiya şöbəsinə yerləşdirilib. Xəstənin baş nahiyəsində çox sayılı yaralar, sol qut çiminin qapalı sınırı, döş qəfəsinin küt travması diaqnozu ilə. Qeyd edək ki, qəzaya səbəb ilkin ehtimala görə həmin yolun həddən artıq bərbat olması və bu səbəbdən sürücülərin bir-birini hərəkət zamanı başa düşməməsi göstərilir. Faktla bağlı araşdırma aparılır. Hürü Əliyeva, Rəşid Rəşidov, Spoes, Kürdəmir.